ölkədə karantin rejiminin yumşaldılmasından sonra virusa yoluxanların sayı kəskin artıb. Görülən tədbirlərlə, alınan qərarlarla hələ ki yoluxmanın qarşısını almaq mümkün deyil. Görünən odur ki, insanlar hələ də virusun ciddiliyinin fərqində deyil. Bəs belə olan halda ölkədə fövqəladə vəziyyət elan oluna bilərmi? Pravda.az xəbər verir ki, məsələ ilə bağlı açıqlama verən Milli Məclisin İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitəsinin sədri, Millət Vəkili Tahir Mirikişli bildirib ki, fövqəladə vəziyyətin elan olmasına hazırda ehtiyac yoxdur. Virusla mübarizə üçün karantin və sərt karantin metodları kifayətdir. Yetər ki, hər birimiz davranışlarımızda qaydalara əməl edək. Ümumiyyətlə təcrübə göstərir ki, virusla mübarizə şüurlu və kollektiv olmalıdır. Yəni, sərt qaydaları gözləmədən hər birimiz özümüz üçün bu sərt qaydaları müəyyənləşdirməliyik. Hər şeyi dövlətdən gözləmək əvəzinə dövlətə bu mübarizədə yardım etməliyik deyə o bildirib.